Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Mərkəzi yola yaxın məsafədə yerləşir. Yolu asfaltdır. Qaz su ışıq daimidir. Kombi xətləri çəkilib. Mərtəb arası monolit betondur. Qiyməti 160 min manat. Real alıcıya indirim mümkündür. Sağ tərəfdən evin arxasında keçid var. Həyətdə bir setkası da var. Girişdə sağ və sol tərəflərdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Evin sağ tərəfdən zirzəmisinə keçid var. Daxil olaq evə. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Birinci mərtəbədə qonaq otağı, mətbəx, yataq otağı, hamam və sanitar qoşaq. İkinci mərtəbədə iki yataq otağı, bir qonaq otağı, dəhliz, hamam, sanitar qoşaq və balkon yerləşir. İlk öncə sol tərəfdə mətbəx. Sağ tərəfdə qonaq otağı yerləşir, pəncərə səhətə baxır. 4-ün 7-yə. Dəhlizin sonunda sağda isə bir yataq otağı. Və burada hamam və sanitar qoşaq ikisi birlikdə qalxaq ikinci mətəbə. Bura ikinci mərtəbənin dəhlizi. Sol tərəfdə bir yataq otağı. Hamam və sanitar qoşaq ikisi birlikdə. Qonaq otağı. Və burada ikinci mərtəbəyə aid olan ikinci yataq otağı. Balkon. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Ətraf tam yaşayışdır. Sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq mümkündür. Qiyməti 160 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.